Ürək salam Məlövçü. Eşitdim, Mursetəz adam yolluyorsunuz siz. Bəli qardaş, EDS xaricdə təhsil mərkəzi olaraq xaricdə tələbələr yolluyoruz. Hansı ölkə istəyirdiniz? Ürək demə bunun yaxşı başı keçib. O vaxt Moskvada bir qızdan tanış olmuşdum, Nataşa ilə. Dedim həm ziyarət olsun, həm ticarət. Mən yolla Moskvaya gedim, həm oxuyum, həm bu Nataşanı görüm başıma. Aa, təsadüfə bax, elə mənim də orada Nataş adında bir sevgilim var. Məni cavanlığıma qaytardınız. Yox, mən Sergeyin bayısı Nataşan deyirəm. O, onun da qardaşının adı Sergeydir. Atak keçib derən atasının adı Yuradır. Oy, göygöz Nataşa. Nataşa, bana heyvan satışım, gəlin bu setə. Limoncuk yox. Nasıl? Balaca gədənin adı Şəmmət qoyarsan. Bu bilet alın gəlin. Qaqa, təhsildə xaricə göndərirsin. Nataşa turizm açıb qaqa.